Hər vaxtınız xeyir olsun. Deməli, mövzu izahımız mexaniki rəqslər və dalğalardır. Bunları qarışdırmayaq. Birincisi başlayırıq mexaniki rəqslərlə. Mexaniki rəqs nədir? Zaman keçdikcə bir tarazlıq ətrafında, baxın, bir tarazlıq nöqtəsi ətrafında təkrar olunan hərəkətlərə mexanik rəqs hərəkət deyilir. Əgər təkrar hərəkət mexaniki hərəkətsə olacaq, mexaniki rəqs hərəkət. Mexaniki rəqs hərəkəti xarakterizə edən bir neçə kəmiyyət var. Onlar haqqında danışacağam və bir də var harmonik rəqslər. Harmonik rəqs nədir? Sinus kosinus qanunu dəyişən rəqslərdir. Bunlar eyni qanunla dəyişir. Yəni artıb azalmır, amplitud qiymətləri, amplitud maksimal deməkdir, qiymətləri eyni aralıqda olur. İndi gəlin baxaq. Deməli, var rəqsin tezliyi, rəqsin periodu. Rəqsin periodu nədir? Bir tam dövrə sərf olunan zamandır. Bir tam dövr nədir? Baxın, tutaq ki, A nöqtəsi olsun, bura O nöqtəsi, burada B nöqtəsi olsun. Bir tam dövr odur ki, A kənar vəziyyətindən O tarazlıq vəziyyətinə və yenidən B kənar vəziyyətinə, baxın, bunlar kənar nöqtələrdir. Bura isə tarazlıq nöqtəsidir. Tarazlıq, bunlar isə kənar nöqtələrdir. A kənar vəziyyətindən O-ya, O-dan B-yə və B-dən yenidən O və A-ya qaydırsa, bu tam dövr adlanır. Tam bir period adlanacaq. Deməli, tam bir period olacaq ki, bir tam dövrə sərf olunan zaman periodla tezlik arasındakı əlaqə düşürdə bilirdik ki, 1 bölünsün nü-yə bərabərdir. Rəqsin tezliyi nədir? Vahid zamandakı rəqslərin sayıda n bölü t-ilə işarə olunur, ifadə olunur və yenə də tezliklə period arasındakı əlaqə düşürən 1 bölü t. Vahidi hertzdir. Herzin də yerinə 1 bölü saniyə, saniyə üstü mənfi 1 yaza bilərik. Periodun düsturu vahidi saniyədir. Zamandan asılı deyirlər. Daha sonra dairəvi tezliyi və ya dövrü tezliyi 2π-nü, tezliklə əlaqəli düsturu 2π-nü və ya 2π bölü t ifadəsilə ifadə olunur, tapılır. Buradan nə omega, nə nü, nə də t zamandan asılı deyil. Daha sonra rəqslərin sayı yuxarıda yazdığımız ifadələrdə nü vur t və ya baxın, buradan t bölü t, yuxarıdan isə nü ver t ifadəsini almış ola bilərik. Daha sonra baxın, burada yer dəyişməni işarə edəcək x-la, amma maksimal yer dəyişməni işarə edilir xm-lə və xm adlanır rəqsin amplitudu. Rəqsin amplitudunu A hərfi ilə işarə edə bilərik. Vahidi metrdir. Bəs rəqsin amplitudu nədir? Tarazlıq vəziyyətindən maksimum uzaqlaşma adlanır rəqsin amplitudu. Yəni yer dəyişmənin maksimal qiyməti. Bir tam dövr ərzində məsələn, bayaq yazmışdıq, A nöqtəsindən O-ya, O-dan B-yə gəlir və yenidən geri qaydanda bu 4xm qədər yol getmiş olur. Deməli, yol olacaq 4xm. Yarım dövrdürsə 2xm və s. Yəni bir neçə dövr verərsə, dövrlərin sayı olarsa 4xm vurmaq lazımdır saya. El yox, S də verə bilər. Xm yox, A da yaza bilər. Yəni artıq onu özünüz təyin etməyə bacarmalısınız. Bu belə. Daha sonra var sürətin amplitudu, var deməli impulsun amplitudu və s. Birincisi gəlin yer dəyişməni də deyim, amma yer dəyişməni tapanda neyinirsiniz? Adi qaydada bura yenə A, bura olsun O, burada olsun B. Məsələn, A-dan gəlibsə B-yə bu 2xm qədər yer dəyişmə icra edib, amma yenidən geri qaydırsa bu O-ya, əvvəl hardaydı? A-daydı, indi hardadır? O-dadır. Deməli, yer dəyişmə olacaq 1xm qədər. Yer dəyişmə başlanğıc və son nöqtələri nəzərə almaq lazımdır. Təzədən A-ya qayıtsa yer dəyişməsi olacaq 0. Deməli, baxaq, sürətin amplitudu qiyməti, sürət omega vur xm-dir. Omeganın yerinə 2π-nü vur xm və ya 2π bölü t vurulsun xm yazırıq. Təcinin amplitudu, ən çox təcinin burada istifadə olunan düstur omega vurulsun v maksimumdur. Yendirəm, amplitud maksimal qiymətləridir. Omega vur xm kvadrat və ya burada düstur səhv yazmışam. Omega kvadrat vurulsun xm və ya bu ifadələri yerinə qoyub hesablamaq olar. Daha sonra impulsun amplitudu m vurulsun v maksimumdur. V maksimum yenə yuxarıdakı ifadələri, qüvvənin maksimalı m maksimaldır. Yenə A-nın yerinə yuxarıdakı ifadələri yazıb hesablamaları apara bilərsiniz. Kinetik enerjinin amplitudu ilə potensial enerjinin amplitud qiymətləri, yəni maksimal qiymətləri tam mexaniki enerjiyə bərabərdir və tam mexaniki enerji maksimal qiymətlərdən, daha sonra burada məsələn V maksimalın yerinə tezlik olan düsturu yaza bilərsiniz. Tezlikdən, perioddan, düsturda necə varsa elə də asılıdır. Tam mexaniki enerji hərəkət zamanı dəyişmir. Əgər deyirik ki, harmonik rəqsdir, biz orada sürtünmə qüvvəsini nəzərə almırıq, havanın müqamətini nəzərə almırıq. Sönməyən rəqslər olduğuna görə birazdan bunun haqqında danışacaq. Orada tam mexaniki enerjini itirmirik. Amma sizdə götürüb sürəti dəyişsə, deməli yayın uzanmasını dəyişsə, təsirdən qüvvəni dəyişsə maksimal qiymətlərini, təbii ki, tam mexaniki enerji dəyişəcək. Tezliklə, periodla düsturuna baxırsınız, necə asılısı ilə dəyişəcək. Və kinetikin maksimalından potensialın maksimalları həmişə bir-birinə bərabər olar. Çünki enerji çevrilməsi baş verir. Bu enerji çevrilməsi necə baş verir?
Deməli, baxın, bizim burada sıfırıncı səviyyəmiz bunun tarazlıq nöqtəsində olduğu səviyyədir. Baxın, burada bir H hündürlüyünə malik olub. Deməli, burada var potensial enerjisi. Bu potensial enerji tarazlığa gəldikdə çevrilir kinetik enerjiyə. Təzədən kənara gedəndə verilir potensial enerji. Yəni, burada enerji çevrilmələri baş verir. Deməli, tarazlıq nöqtəsində kinetik enerji, onunla yanaşı sürət və impuls maksimal qiymətlərini alırlar. Amma kənara getdikcə bu enerji potensiala verildiyindən, deməli, bunlar kənarda olacaqlar 0. Əksinə, kənarda nələr maksimaldır? Kənarda potensial enerji maksimaldır. Bununla yanaşı yer dəyişmə maksimaldır. Təcil və əvəzləyici qüvvənin modulları kənarda bunlar maksimaldır. Yəni, tarazlıqda VPYK maksimaldır, kənardasa digərləri və ya əksinə. Kənarda VPYK 0-dır, digərləri isə maksimal qiymətini alır. Onda belə demək olar. Baxın, onda belə bir söz deyə bilərik. Əgər tarazlığa gələndə kinetik enerji artırsa, deməli, tarazlığa gələn hərəkət tarazlıqda yeyinləşən, kənardasa hərəkət kənara doğru getdikcə azaldaraq yavaşlayan hərəkətdir. Aha, indi bir şey də var. Burada təcil sabit deyil. Çünki dedik axı, tarazlıqda təcil 0-dır. Kənara doğru getdikcə təcil artır. Deməli, kənara doğru getdikcə yazacaq artan təcillə yavaşlayan, kənardan tarazlığa doğru isə deyəcək azalan təcil ilə yeyinləşən. Və təcillə sürətin istiqamətləri necə təyin etmək olar rəqslərdə? Təcillə sürətin qiyməti. Təcil həmişə tarazlığa doğru yönəlir. Sürət isə cisim hara doğru hərəkət edirsə, məsələn, tarazlıqdan kənara doğru gedirsə, sürətin istiqaməti də kənara doğrudur. Yox, kənardan tarazlığa gəlirsə, sürətin istiqaməti də eynən bu şəkildədir. Onda baxaq. Deməli, tutaq ki, təcilin istiqaməti həmişə burada, cisim isə tarazlıqdan kənara gedir. Baxın, əks istiqamətdədirlər, deməli, yavaşlandı. Amma kənardan tarazlığa qaydanda sürətin istiqaməti ilə təcilin istiqamətinə baxın, üst-üstə düşür. Deməli, hərəkət yeyinləşəndə, amma artan təcillə yavaşlayan, azalan təcillə yeyinləşəni unutmayın. Təcil və əvəzləyici qüvvəndə həmişə tarazlığa doğru götürəcəksiniz. Aha, bir də var rəqsin fazası. Faza F hərfinə işarə olunur. F0 üstəgəl omega T-yə bərabərdir. Və F0 burada başlanğıc fazadır. Omeganın yerinə 2 pi bölünsün T yazıb ifadələrinizi, məsələlərinizi hesablaya bilərsiniz. Daha sonra məcburi və məxsusi rəqslər, rezonans hadisəsi, sərbəst rəqslər. Sərbəst rəqs nədir? Xarici qüvvənin təsiri kəsildikdən sonra baş verən rəqslərdir və bu rəqslər zaman keçdikcə sönür. Məxsusi rəqslər də sərbəst rəqsdir. Sadəcə orada biz sürtünmə qüvvəsini nəzərə almırıq. Ona görə məxsusi rəqslər sönməyən rəqslər olacaq. Məxsusi rəqslərimiz X-in T-dən asılığı baxın, harmonik rəqslər kimi eynən harmonik rəqs kimi davam edən rəqslər olacaq. Məcbur rəqs isə xarici qüvvənin təsiri ilə baş verən rəqslərdir. Onlar da ki, yenə sönməyən rəqslər olacaq. Orada sürtünmə nəzərə də alına bilər, alınmaya da bilər. Onun bizə artıq fərqi yoxdur. Daha sonra rezonans hadisəsi nədir? Xarici dövrənin tezliyi ilə sistemin tezliyi, yəni məxsusi rəqsin tezliyi üst-üstə düşərsə, bir-birinə bərabər olarsa, rezonans hadisəsi baş verir və sürtünmə qüvvəsinin qiymətinə asılı olaraq rezonans əyrisi, baxın, deməli, bu yerdəyişmənin aldığı qiymətlər də fərqli olacaq. Sürtünmə nə qədər az olarsa, yerdəyişmə bir o qədər böyük, yəni rezonans əyrisi bir o qədər böyük. Sürtünmə nə qədər kiçik olarsa, rezonans əyrisi böyük olarsa kiçik olar. Deməli, bu mexaniki rəqslərdə rezonans hadisəsi nəyə misal göstərmək olar? Məsələn, əsgərlər asma taxta körpüyə çıxanda onlara azad komandası verilir. Çünki onlar eyni addımla addımlayanda, eyni tezliklə addımlayanda taxta körpünün, deməli, taxta körpü asma körpüdür axı, onu nəzərdə tutmuşuq. O körpü sıradan çıxacaq. Amma onlar müxtəlif addımla addımlayanda onların tezlikləri fərqli olduğundan tezliklər üst-üstə düşmür. Ona görə də körpü sıradan çıxmayacaq. Burada omega da yazıla bilər, nü də yazıla bilər, T də yazıla bilər. Siz məsələləri hesablayarkən, baxın, buradakı qiymətləri götürüb hesablayırsınız. Daha sonra harmonik rəqslər. Harmonik rəqs dedik, sinus və kosinus qanunu dəyişən rəqslərdir. Görək bu harmonik rəqslərə nəyə misal göstərmək olar? Tutaq ki, baxın, yer dəyişmə sinus qanunu dəyişir, kosinusdan da dəyişə bilər. O baxır sizin məsələnizə. Burada yazmışam, sinusdan dəyişir. Deməli, x bərabər xm sinus omega t. Həmişə sinusun önündə duran kəmiyyət burada verilən x-in maksimalıdır. Məsələn, v olsa, v maksimal sayılacaq bura. Təcil olsa, təcilin maksimal sayılacaq. Həmişə bu belədir. Ümumiyyətlə, tənlik, bu ümumi tənlik aynı qiymətin tənliyidir. Bunun maksimal qiyməti isə, baxın, burada yazılan fiziki kəmiyyətdir. Daha sonra, burada sinus fi-dir. Finin də yerinə açılışı F0 üstəgəl omega T-dir. Əgər biz başlanğıc fazanı 0 götürsək, birbaşa ilə yazırıq bura omega T, amma unutmayın ki, ora sinus F-dir. Aha.
Deməli, bu oldu x-in tənliyi. Və biz x-in qrafikini çəksək, görə burada desən qrafik yoxdur. Gəlin x-in qrafikini çəkək. Sinusun qrafiki yadda saxlayırsa sıfırdan başlayır. X-in t-dən asılı və sinus mənfi 1 arasında qiymətlər aldığından bu həm mənfidə, həm də müsbət hissədə rəqs edir. Baxın, bura müsbət x-imdir, burada mənfi x-imdir. Məsələn, biri müsbət 5-dir, digəri də mənfi 5-dir. Eyni qanunla rəqs edəcək. Bu oldu sinusun qrafiki. Daha sonra biz buradan bu verilən tənlikdən sürəti tapmaq üçün yerdəyişmədən bir qat teorem alacaq və teoremə tapılarkən nə baş verir? Bax, bu sinusun arqumenti, bu omega olan hissəsi, bu t dəyişəndir. Omega gəlir qabağa. Gəlir qabağa, necə? Kopyalanır qabağa və özü burada qalır, həmişə qalır. Çünki sinusun törəməsi sizə verəcək, sinus finin törəməsi sizə verəcək müsbət kosinus fini. Kosinus finin törəməsi sizə verəcək mənfi sinus fini. Yəni, bunların görürsünüz, fi, bu da fidir. Dəyişən bir şey olmamalıdır. Ona görə sinus omega t ilə sizə kosinus omega t-ni verməlidir. Sadəcə omega kopyalanır qabağa. Onda görə nə baş verir? Baxın, omega kopyalandı qabağa. Xn var idi. Xn vurulsun omega, kosinus omega t. Baxın, yenə deyirəm, burada sürətin qarşısında duran kəmiyyət, kosinusun qarşısında duran kəmiyyət sürətin maksimaldır. Ona görə v maksimum vurulsun, kosinus omega t də yaza bilərik. İndi gəlin bunun qrafikinə baxaq. V-nin t-dən asılı qrafiki kosinus müəyyən bir nöqtədən başlayır və müsbət aldığımıza görə müsbət nöqtədən başlayırıq çəkməyə. Yenə burada müsbət v maksimum, mənfi v maksimum. İndi fikir verək, bu qrafiki biraz uzadıram və bunu belə aşağı çəkirəm. Deməli, yerdəyişmə buradan başlamışdı, sürət isə bu nöqtədən başladı. Yəni, sürət ondan daha öndə başladı. Deməli, sürət yerdəyişmədən pi bölü 2 qədər qabaqdadır. Baxın, yerdəyişmə buradan başlayıb, sürət isə baxın bu nöqtədən başladı. Bu A nöqtəsinin olsun, bu da B nöqtəsinin olsun. Deməli, sürət yerdəyişmədən pi bölü 2 qədər qabaqdadır. Ümumiyyətlə, burada pi bölü 2 hardan çıxır? Baxın, tutaq ki, qrafikdən periodun tapılmasıdır, pi bölü 2-nin və s. tapılması necə olur? Bir tam rəqs dedikdə, baxın, biz burada bir çevrəm ilə gətirməliyik. Baxın, bura. İki qonşu qabarıq, iki qonşu çökəkli arasındakı məsafədə və ya, baxın, belə 4 sayırsınız. Bir təpə, ikisi, 3, bura kimi də oldu 4, bu oldu bir tam periyod. Aha, bunların hər biri bir tam periyoddur və tutaq ki, çevrəni 4 yerə böldük axı biz. Deməli, bunların hər birinə düşən isə, məsələn, B-dən C-yə, C-dən D-yə, A-dan K-ya hər biri 4də bir periyoda uyğun. Yəni, buraların hər biri T böl 4-dür. Polyusda ki, biz dedik ki, çevrəni 4 yerə bölürük. Çevrə 360 dərəcədir. 360 dərəcəndə 4-ə bölündə düşür 90 dərəcə. 90 dərəcə pi bölü 2 demək. Deməli, bura həm perioddan 4də 1-də, yəni bucaqlansa pi bölü 2, yəni 90 dərəcəyə uyğundur. Pi bölü 2 ona görə deyir ki, buradan bura olan faza fərqi pi bölü 2-yə bərabərdir. Deməli, sürət yerdəyişmədən pi bölü 2 qədər öndədir, tərsinə. Yerdəyişmədə sürətdən pi bölü 2 qədər geridədir. Daha sonra tapa bilərik təcili. Təcil sürətin bir qat törəməsi, yerdəyişməsi 2 qat törəməsi. Yəni, biz təcili yerdəyişmədən tapmaq üçün 2 dəfə törəmə almalıyıq. Alınan birinci törəmə sürəti, daha sonra alınan törəmə isə bizə verəcək təcili. Yəni, baxın, burada sürətin tənliyindən biz alacaq təcili. Nə baş verəcək? Kosinus omega t olacaq mənfi sinus omega t, plusdakı bu omega kopyalanacaq qabağa olacaq omega kvadrat xm və yenə bu omega kvadrat xm bizə verəcək təcili maksimal qiymətini. İndi gəlin bunun qrafikini çəkək. A maksimal t-dən asılığı yenə bu sinuslandır. Sadəcə hardan başladı? Mənfidən. Deməli, baxın, təcillə başladı mənfi sinusdan. Gəlin baxaq. Deməli, A nöqtəsindən yerdəyişmə başlamışdı. K nöqtəsindən, baxın, K nöqtəsindən sürət başladı. A nöqtəsi burada, K nöqtəsi burada. Təcil isə növbəti pi bölü 2-dən, tutaq ki, burada olsun C nöqtəsi. C nöqtəsindən başladı. Deməli, bunu uzadıram. Baxın, belə çəkirəm. Deməli, buradan yerdəyişmə başlamışdı. Buradan sürət başlamışdı. Buradan da təcil başladı. Nə baş verdi? Təcil sürətdən pi bölü 2 qədər qabaqdadır. Yerdəyişmədənsə pi qədər. Çünki baxın, bura pi bölü 2. Burada pi bölü 2 bunların cəmi eləyir pi. Deməli, təcil yerdəyişmədən pi qədər, sürətdənsə pi bölü 2 qədər qabaqdadır. Daha sonra potensial enerji və kinetik enerjinin ifadələrindən görəcəksiniz ki, məsələn, mv kvadrat bölü 2-dir. V-nin də yerinə bayaq aldığımız ifadəni yazsaq, kosinus kvadrat, sinus kvadratlar alınmış olacaq. Bunlardakı tam enerji, sinus, kosinus qanunu dəyişmir. Tam enerji, maksimal qiymətlər, yəni amplitudlar, tezlik, period, bunlar sinus, kosinus qanunu dəyişmir. Dəyişənlər ani qiymətlərdir. Yer dəyişmə, təcil, baxın belə. İmpuls, qüvvə, baxın bunlar deyirik. Deməli, sinus kvadratı və kosinus kvadratı
Modulda sinus və kosinus, modulda kosinus alfa bunlar 0-1 aralığında dəyişir. Yəni bunların qrafikləri mənfiyə düşmədiyindən ona görə enerjilərin, kinetik və potensial enerjilərin qrafiki də mənfiyə düşməyəcək. Kinetik enerjiyə fikir versək, sürət kimi kosinusdan almışıq, sadəcə mənfiyə düşə bilmir. Potensial enerjinin qrafikini isə sinusdan almışıq. Yəni bu məcbur deyilsiniz belə almağa. O sizə tənlik verəcək. Tənlik nə verilibsə ona uyğun da tapacaqsınız. Potensialın qrafikində sinusdan almışıq. Sinus sıfırdan başlayır. Kosinus da müəyyən bir qiymətə və mənfiyə düşmür. Çünki yenə deyirəm, kvadrat və modulda olduqda bunlar 0-1 aralığında alır. Amma sırf özləri -1, -1 aralığında qiymətlər alır. Daha sonra deməli, görək burada başqa bizdə nə var? Periodun tapılması. Onu dedim. Keçirik yaylı rəqqas və riyazi rəqqasa. Yaylı rəqqas. Deməli, yaylı rəqqas nədir? Yaydan və cisimdən ibarət olan sistem yaylı rəqqas adlanır. Yaylı rəqqas üçün baxın, gəlin belə bir yaylı rəqqas çəkək. Aha. Əgər sürtünmə qüvvəsi yoxdursa, bu sistemi geri qaytaran olacaq elastiklik qüvvəsi. Və burada elastiklik qüvvəsi yalnız elastiklik qüvvəsi olduğundan EMA da elastiklik qüvvəsinə bərabər olmuş olacaq. A-nın yerinə omega kvadrat x yazsaz əgər, buradan alarıq ki, baxın, A-nın yerinə omega kvadrat x-i bayaqları tapdıq. Yerləşmə 2 qat törəməsi adıdır və bu da ki, bizim tənliyimizdir. Buradan omega kvadrat x yazanda, baxın, x-lar ixtisar gedir. Omega üçün də alırsınız kök altında k bölü m. Və omega yalnız k-dan və m-dən bunları xarakter edən fiziki əməliyyatlardan asılıdır. Məsələn, sərtliyi məlum olan yaylı rəqqas üçün dairəvi tezliyi və periodu tərəzi ilə, çünki sərtliyi məlumdursa, bir dənə qaldı kütlə, tərəzi ilə ölçüb tapa bilərik. Daha sonra nü isə, yəni rəqslərin tezliyi omega bölünsün 2pi və ya omega bərabər 2pi nüdən, nü bərabərdir omega böl 2pi, yəni bu ifadəni 2piyə bölürsünüz. Period isə həmçinin tezliyin tərsidir. Sayı tapmaq istəsək, nü vur t-dən, nünün yerinə 1 böl 2pi, kök altda k bölün vurulsun t, burada t olmalıdır, unutmuşam. Və maksimum omega xm-dir, yəni xm-in sabit qiymətində bu ifadəni yazırıq. Təcilin maksimalı omega kvadrat xm-dir, kök gedir, qalır k bölüm xm, necə görüksə elə də asılıdırlar. Daha sonra riyazi rəqqas, ipli rəqqas və ideal rəqqas deyə bilərik. Deməli, yenə sürtünmələri nəzərə almırıq və burada nəyə baxmaq lazımdır? Bunu tarazlığa qaytaran qüvvələr hansıdır? Tarazlığa qaytaran qüvvələr ipin gərilmə qüvvəsi ilə ağırlıq qüvvəsidir və burada ağırlıq qüvvəsini toplananlara ayırırıq. Bu ipə paralel toplanandır, bu isə ipə perpendikulyar toplanandır və momentlər qaydasından istifadə edər ki, baxın, perpendikulyar toplananın qolu olacaq L, ipə perpendikulyar toplanan olacaq L, daha sonra F paralel ipin gərilməsinə bərabərdir. Amma F perpendikulyar isə, baxın, əvəzləyici qüvvə F ağırlıqla T gərilmənin əvəzləyicisi bu istiqamətdə dönəcək. MA bərabər olacaq ağırlığın perpendikulyar toplananına. Deməli, baxın, burada var, qeyd eləmişəm. Deməli, perpendikulyarın qolu oldu ipin uzunluğu, o bərabər olacaq MJ vurulsun. Baxın, MJ vurulsun, MJ vurulsun X-a, yəni hansı ki, X orada olacaq, MJ-nin qolu. Buradan deməli nələr baş verir? M-lər ixtisar gedir. Nə alırıq buradan? A-nın da yerinə omega kvadrat X yazanda X-lar da ixtisar gedir. Alırıq ki, omega bərabər, M-lər də getdi. Omega bərabərdir, kök altında J bölü L. Təzədən nünün üstürü 1 böl 2pi kök altda J, periodun üstürü 2pi kök altda L böl J və s. Baxın, saydır, sürətdir, təcil də eyni qaydada. Əgər A təcildən yuxarı aşağı hərəkət olarsa, J plus A, J minus A yazırıq. Daha sonra bura hündürlüyü gətirmək üçün. Yəni, yerin səthindən müəyyən bir H məsafədəki nöqtəyə riyazi rəqqas qaldırılarsa nə baş verər? Təbii ki, unutmursunuz ki, J-nin yerinə J-in bölünsün R üstə gəl H kvadrat yaza bilərik. Düsturumuz belə idi, J böl L idi. J-nin də yerinə yazırıq, J M bölünsün yuxarıdakı ifadəni. Və burada nə baş verir? J-in kök altını qaram, R üstə gəl H kvadrat kökdən çıxır, plusdakı burada məxrəcdəydir. Deməli, görkünlüyü H-dan tərs mütənasib hansısa nöqtədən, yəni yerdəki qiymətindən tərs mütənasib asıdır. Period isə düz asılı olmuş olacaq, hansısa bir nöqtədən yerdəki qiymətindən düz asılı olmuş olacaq. Daha sonra enerji çevrilməmiz, dedik ki, 0-cı səviyyəni bura qəbul etmişik. Burada MJH, MV kvadrat böl 2-yə çevrilir və yenə deyirəm, sürtünmə nəzərə alınmır. Buradan V bərabər olar kök altında 2JH-a. Bu belə. Daha sonra burada nələr dəyişir, nələr azalır, onlar var. Deməli, bu bizim riyazi rəqqasımız. Bunu biz gətirdik kənar vəziyyətə. Bu başlayır kənar vəziyyətlər arasında rəqs etməyə. Deməli, demişdik ki, bunların hər biri 4/1 period uyğundur. Yəni, A-dan O-ya, O-dan B-yə gəlmə müddətləri 4/1 T-yə uyğundur. Yəni, məsələn, burada ümumi periodumuz tutaq ki, 12 saniyədir.
Bu bunların hər birini 3 saniyə gəlib, geri qaydanda da yenə 3 verərək 12 saniyəyə baş verib. Aha, deməli bunların hər biri də XM-ə uyğundur. O məsafəsi, OB məsafəsi XM-dir. Deməli hər XM bu 3 saniyə gedib. Amma baxın bunun yarısında, yəni x bərabər yerdəyişmə XM bölünsün 2 olarsa nə baş verər? Yerdəyişmə XM bölünsün 2 olarsa nə baş verər? Görək kinetik enerji potensial enerjiyə bərabər olacaqmı? Yenə bunları 1.5 saniyə, 1.5 saniyə yarıya böləcəyimi yoxsa yox? Aha, bu birincisi mən sizə deyim. Burada kinetik enerji, yəni hansı ki sərbəst düşmədə yuxarı atılmışda hündürlük H maksimalım yarı qiymətində kinetiklə potensial enerjilər bir-birinə bərabər idi. Amma burada isə belə deyil. Çünki burada bərabər yeniləşən, bərabər yavaşlayan hərəkətlər deyil, artan təcillə yavaşlayan, azalan təcillə yeniləşəndə artıq burada yarı-yarıya düşmür. Nə baş verir? Elə baxın, bu 3 saniyələrin tapılması da bərabərlik də oradan çıxır. Heç bir fərq yoxdur. Nə tapıramsa elə bunlara da aiddir. Sadəcə bunlar bərabərdir. Amma bura bir K nöqtəsi qoyaq. T, AK bərabər deyil T, K, O-ya. Bəs necə tapacaq onları? Deməli, tutaq ki, hərəkətimiz A nöqtəsindən başlayıb. Əgər hərəkət A nöqtəsindən başlayıbsa, X-in tənliyi kənar vəziyyətdən, sıxılmış vəziyyətdən, dartılmış vəziyyətdən, deformasiya olmuş vəziyyətdən deyirsə, X-ə yazırsınız, XM kosinusdan, kosinus omega T. X-in yerinə XM bölü 2 yazacağım, çünki bizə yarı qiymət lazım idi. Kosinus omega T-də də omeganın yerinə 2pi bölünsün T yazacağım, vurulsun T. Daha sonra buradan XM-lər ixtisar gedir və alırıq 2də 1. Bərabərdir kosinus 2pi bölü T vur T. Kosinus 2də 1 alır, deməli 60 dərəcədə. 60 dərəcədə ki, pi bölü 3 uyğundur. Pi bölü 3 bərabərdir 2pi bölünsün T vur T. Buradan pilər də gedir, alırıq ki, deməli, baxın, hərəkətə A nöqtəsindən başlamışıq. A-dan K-ya getdiyi zaman tapırıq. Deməli, buradan da pilər gedir. Alırıq ki, T bərabərdir 6da 1 T-yə. Deməli, A-dan K-ya bu 6da 1 T müddətində, T-yə də 12 demişdik. Yəni, məcbur deyil son iki yazmağa, sadəcə gözümüzün önündə olsun deyə deyirəm. 6da 1 T-də 12 bölü 6 2 saniyə. Deməli, bu A-dan K-ya, baxın, bu A vəziyyətindən K vəziyyətinə 2 saniyə gəlir. Yerdə nə qaldı? 1 saniyə. Deməli, K-dan O-ya da 1 saniyə gedir. Gəlin onu da tapmağa çalışaq. Ümumiyyətlə biz demişdik ki, hər kənar və tarazlıq arası periodun 4də 1-dir. Deməli, bu 4də 1 T-nin 6da 1-in gedib, çıxırıq 6da 1 T-ni, alacaqsınız burada 12də 1 T. Deməli, 12də 1 T. T-nin də yerinə 12 qoysaq, alırıq 1 saniyə. Deməli, nə baş verdi? A-dan K-ya, yəni kənardan, həmişə kənardan bu K nöqtəsinə gələndə periodun gedəcək 6da 1-ni, K-dan O-ya gələndə sonra tarazlığa çatdığı anda 12də 1 T müddətində getmiş olacaq. Nəyə görə? Çünki yeyinləşmə olduğundan sürət get-gedə artır və artdığına görə bu hissəni daha tez qət etmiş olacaq. Yəni zaman daha az olacaq. Bu da belə. Əsas bunu bilin. Bəs kinetiklə potensial orada nə baş verir? Hansı daha böyükdür, hansı daha kiçikdir? Təbii ki, O nöqtəsinə gəldikcə kinetik enerji nə edir? Daha böyük qiymətini alır. Gəlin baxaq. Necə tapırıq? Məsələn, istəyir ki, kinetiklə potensial nisbətini almağa çalışaq. Kinetik enerji nəyə bərabərdir? Tam mexanik enerji çıxılsın potensial enerjiyə. Bərabərdir. Tamın yerinə həmişə maksimalı yazırsınız. Maksimal varsa o tamındır. Çıxılsın potensialın yerinə aynı qiymətdən kx kvadrat bölü 2. X-in yerinə nə dedik? XM bölünsün 2 yazaq. Deməli, kxm kvadrat bölünsün 2 çıxılsın. Deməli, k xm-in kvadratı bölü xm bölü 2-dir. Deyək, bölünsün 4, vurulsun 2. Buradan deməli, kxm kvadratların mötərizə xaricdən çıxarsaq, bölü 2-ni mötərizə xaricdən çıxarsaq, belə bir fayda alarıq. Hesablama hissəsini necə rahat əldə edirsiniz? 1 çıxılsın 4də 1. Bu da olacaq 4də 3. Deməli, belə bir şey aldıq. Kxm kvadrat bölü 2 vurulsun 4də 3-ə. İndi görək biz nə etmək istəyirik? Biz istəyirik ki, burada müqayisə aparaq. Nə müqayisəsi aparaq? Potensial enerjinin kinetik enerji nəyə bərabər oldu? Nisbətləri nəyə bərabərdir? Kinetik enerjini, baxın, bura Y tam yazıram. Baxın, bu ifadanın yerinə Y tam yazıram. Y tamın 4də 3 oldu. Deməli, kinetik enerji yerdəşmənin yarı qiymətində, yəni XM-in yarı qiymətində tam enerjinin 4də 3 olsa, deməli, potensial enerji də bu hissədə 4də 1 olacaq. Deməli, həmin nöqtədə kinetik enerji potensial enerjidən 3 dəfə böyük olmuş olacaq. 2 dəfə yox, 3 dəfə böyük olmuş olacaq. Bu belə, yəni adi düsturdur. Yerinə qoyub hesablamalar aparın mütləq. Yəni şifahi heç vaxt nəysə düşünməyin. Daha sonra keçək dalğalara. Dalğa nədir? Rəqsin fəzada yayılması dalğa adlanır. Mexanik rəqsin də fəzada yayılması mexaniki dalğa adlanacaq.
Dalğanın tezliyi periodu dalğanı yaradan rəqsin tezliyi və ya periodudur. Deməli, dalğanı xarakterizə edən kəmiyyətlər nədir? Dalğanı xarakterizə edən kəmiyyət dalğa uzunluğudur. Dalğa uzunluğu nədir? Dalğanın bir period ərzində yayıldığı məsafədir. Ona görə dalğa uzunluğunu tapanda V-ni zamanı yox, T-yə bölürük perioda. Və buradan 1 bölü T-də 1 bölünü olduğundan alarıq ki, lambda bərabərdir V bölünüyə. Daha sonra fazlar fərqi var. Delta fi bərabərdir 2 pi r və ya 2 pi delta d kimə necə rahatdır? 2 pi r bölünsün lambda. Lambdanın yerinə yenə deyirəm burada VT və ya V bölünsün nü yazıb hesablama apara bilərsiniz var məsələlərdə. Eyni fazada delta finin yerinə 2pi, əks fazada isə delta finin yerinə pi yazıb hesablamaları aparırsınız. Sizə 90 dərəcə, 60 dərəcə verərsə mütləq dərəcəni radiana çevirib delta finin yerinə qoyub hesablamalar aparırsınız. Dalğa uzunluğu da qrafiklərdən period kimi tapılır. Sadəcə burada artıq x-in r-dən asılılığı verilir, yəni məsafədən asılılığı verilir. Yenə 2 qonşu qabarıq və 2 qonşu çökəklik arasındakı məsafə və ya 4 dənə sayırsınız. Yenə bu bir tam çevir əmri gətirir. Deməli, əgər bunun 4-ü lambdadırsa, hər biri period kimi olacaq, lambda bölünsün 4. Sizə çökəkliklər arasındakı məsafəni verə bilər. Məsələn, 7-ci ilə 3-cü çökəklik arasındakı məsafə filan L qədərdir. Lambdanı tap. Lambdanı tapanda həmin məsafəni bölürsünüz. 7 çıxılsın. 3-ə qabarıq da yaza bilər, çökəklik də yaza bilər. Fərqi yoxdur. Dalğanın yayılma sürəti. Dalğanın yayıldığı məsafəni tapırsınız. Ümumiyyətlə, dalğa uzunluğunu yox, dalğanın yayıldığı məsafəni tapırsınız. L bərabər VT düsturundan istifadə edirsiniz. Əsas məsələ nəyə bilmək lazımdır? Dalğanın sürəti nədən asılıdır? Tezliyi, period və s. onları bilmək lazımdır. Birincisi gəlin danışaq səs dalğasından. Səs dalğası da mexaniki dalğadır. Məsələn, səs dalğası, ümumiyyətlə mexaniki dalğalar vakuumda yayılmır. Ondan sonra gəlir qaz, maye, bərk. Qazdan bərkə doğru getdikcə sürət artır. Geri gəldikcə isə sürət azalır. Deməli, dalğanın sürəti, mexaniki dalğa, ümumiyyətlə dalğanın sürəti asılı mühitin xassələrindən bir temperaturdan asılıdır. Deməli, mühit daha sərt olduqca, daha deməli bir-birinə sıx olduqca sürət mexaniki dalğanın sürəti artacaq. Amma vakuuma doğru getdikcə, ümumiyyətlə vakuumda yayılmır, qaza doğru getdikcə isə sürət zəifləyir. Ümumiyyətlə sürəti sizdən sorsa ki, necə dəyişir? Sürət yalnız bir mühitdən digər mühitə keçəndə dəyişər. Bir cins mühit sözü görsə, sürətlə işiniz yoxdur. Bir cins mühit ona görə yazır ki, sürəti sabit götür. Deməli, bir cins mühitdə sürət sabitdir. Dalğanın sürəti sabitdir. Dalğanın sürəti yenə deyirəm, bir cins mühitdə sabit sürətlə yayılır. Ona görə də düsturumuz L bərabər V vurulsun T oldu. Amma tezliyi periodu isə bir mühitdən digər mühitə keçəndə dəyişir. Dalğa uzunluğuna sürət birindən digərinə keçəndə və bunlar eyni cür dəyişir. Üzü bərkə doğru getdikcə artır, qaza doğru gəldikcə isə azalır. Bir cins mühitdə isə sürət dəyişmədiyindən, sürət dəyişmədən bir cins mühitdə sürət dəyişmirsə, lambda ilə T eyni cür və ya lambda ilə nü tərs dəyişmiş olacaq. Onlara mütləq diqqətlə fikir verin. Daha sonra dalğalar enlə və uzunluğa dalğalar ola bilər. Deməli, enlə dalğa rəqsin yayılması, hissəciklərin rəqslərinə perpendikulyar istiqamətdə yayılır. Özünü qabarıqlıqlar və çökəkliklər şəklində göstərir. Enlə dalğalar yayılır bərk cisimlərdə, bir də mayələrin səthində. Maye və hava sərhədində, belə deyək. Enlə dalğalar dedik bunu özünü biruzə verir. Uzunluğa dalğalar rəqsə paralel istiqamətdə yayılır. Bərk maye və qazlarda yayılır. Yəni bərk maye qazda vakuum mühitdə yox idi da. Uzun dalğalar özünü sıxlaşma və seyrəkləşmələr şəklində göstərir. Daha sonra bunu dediyi dalğanın sürəti nədən asılıdır? Seismik dalğalardan birazdan danışacağıq. Deməli, mexaniki dalğa özü ilə enerji daşıyır. Maddə daşınması baş vermir. Səs dalğalarından danışdıq. Səs dalğaları da mexaniki dalğadır və səs dalğası uzunluğa dalğadır. Yenə bayaq dediyimiz kimi vakuumda yayılmır, amma ən sürətli bərk mühitlərdə yayılır. Deməli, səsin yayılması üçün buna səbəb odur ki, səsin yayılması üçün elastiki mühit olmalıdır. Baxın, elastik bir mühit olmalıdır. Ümumiyyətlə, səsin yaranması üçün səs mənbəyi, rəqs edən cisim, qəbul edici mənbə ilə qəbulçi arasındakı elastik mühit olmalıdır. Daha qəbul edici kimi insan qulağı və s. götürülə bilər. Daha sonra bir tezgil rəqslərə monoton rəqslər deyilir. Kamerton adlı cihazın köməyi ilə almaq olar. Kamerton, yəqin ki, burada şəkli yoxdur. Deməli, baxın, belə bir taxta qabdır. Bir tərəfi bağlıdır, bir tərəfi isə açıqdır. Burada deməli, baxın, belə U şəkilli bir metal olur və bunu bir plastik rezin başlıqlı bir çubuqla vurduqda burada başlayır rəqsəmələr gəlməyə və bunları başqa bir kamertonda qoysaz, ona vurmadığımız təqdirdə görəcəksiniz ki, o da başlayacaq rəqs etməyə. Bu ona görədir ki, səs dalğası özü ilə enerji yayır. Yəni, biz onu görməsək belə enerji daşınır. Daha sonra insan qulağı eşidir.
Buna deyil, səsin tonu yüksəklikdən, tonu yüksəkliyi tezlikdən, gurluğu isə rəqs ampulundan asılıdır. Rəqs ampulunun vahidi desibeldir. İnsan qulağı eşidir 16 ilə 20 min hertz arası dalğaları qəbul edə bilir. 16-dan 20-nə keçdikcə çox vaxt elə qəbul edilir ki, səs daha belə möhkəm olur. Ondan getmir söhbət. Tezlik danışırıqsa 20 min hertzdə daha tez gedir. Yəni səs daha çox ciyildəşir, nazikləşir. Qalından incəyə doğru gedir. 16-dan kiçik rəqslərə infrasəslər deyilir. 20 mindən yuxarı səslər isə ultrasəslər deyilir. Deməli, infrasəslər məsələn atom bombasının partlamasıdır, zəlzələlərdir, sahilə çırpılan dalğalardır. Baxın, bunları infrasəsi göstərmək olar. Bunların tezliyi kiçikdir, amma uzun məsafəyə dalğa uzunluğu böyük olacaq. Tezliyin dalğa uzunluğu tərsidir. Uzun məsafələri yayıla bilər, uzaq məsafələri yayıla bilər. Onun bu xassəsindən istifadə etməklə partlayışların, küləklərin okeanlarda yaratdığı dalğaların, zəlzələnin episentrindən olan məsafəni təyin etmək olur. Yəni koordinatlarını təyin etmək olur ki, harada baş verib bu. Ultrasəs deməli 20 mindən yuxarı olan səslərdə ultrasəsin istiqamətlənmiş səs dalğası olmasına istifadə edilir. Məsələn, əks sadada istifadə olunur, ultrasəs müayinəsində istifadə olunur. Bir çox heyvanlar ultrasəsdən istifadə edərək, məsələn, yarasa ultrasəs ötürərək önündə nəsə olub olmadığını, səsləyib qayıtdığından aşkar edə bilir. Daha sonra gəlir seismik dalğa. Ümumiyyətlə, bu ultrasəsin, infrasəs ziyanlı səslər deyirlər. Məsələn, ultrasəs müayinəsində də buna misal göstərmək olar ki, orada istifadə olması bunun kifayət qədər ziyansız olduğunu göstərir. Seismik dalğalar zəlzələlərdən gedir söhbət. Bu zəlzələləri seismoqrafla müşahidə edirlər. Müasir dövrlərdə, baxın, kitabdan götürdüyüm bir şəkildir. Telefonlarda da seismoqraflar olur. 3 cür olur. S-tip, L-tip, P-tip. P-tip dalğa uzunluğu dalğadır. Yer təbəqələrində sıxlaşma və seyrəkləşmə şəklində yayılır. S-tiplə L-tip isə eyni dalğadır. Bu dalğalar deməli S-tip dalğa yer təbəqəsinin rəqsinə perpendikulyar istiqamət yayılır. Eyni dalğadır. L-tip dalğa isə artıq yayılır yerin səthində və dağıdıcı təhlükələr, fəlakətlər törədə bilir. Daha sonra bayaqlar əks sədadan danışdıq. P-tip dalğalar L-tip dalğalara dönüşə bilir. Əks sədadan danışdıq. Əks səda odur ki, səs bir mənbəyə dəyib geri qayıdır və dəyib geri qayıtma müddəti T-dir. Dəyib geri qayıtma müddəti ikisi bir yerdə T-dir. Onda mənbəyə qədər olan məsafə olacaq V vurulsun T/2. VT yazsaq, deməli belə olacaq. Getdi, dəydi və geri qayıtdı. Bu, bunun getdiyi məsafədir. Bizə lazımdır ki, mənbəyə qədər olan məsafə ona görə 2-yə bölürük ki, birini tapmış olaq. Faza fərqinin qrafikdən tapılması üçün, baxın, yadınıza düşsə demişdim, bunların hər biri periodun 4/1 və dalğa uzunluğunda 4/1-dir, amma bucaq olaraq pi/2-yə bərabərdir. Yəni, A nöqtəsindən O nöqtəsi arasındakı faza fərqi pi/2-dir. Bunların hər birini pi/2 götürəndə siz tapa bilərsiniz ki, məsələn, A, O, B, yəni A ilə B arasındakı faza fərqi pi/2 üstə gəl pi/2 olacaq, pi qədər fərqlənirlər. Yəni, bu tam dövrə qədər olacaq 2pi. Baxın, hardan başlamışıq? Buradan başlamışıq, bura oldu 2pi. 2pi eyni faza deməkdir, pi əks faza deməkdir. Bunları da unutmayın. Və buradan delta fini başqa necə tapa bilərsiniz? 2pi R bölünsün lambda düsturundan R-in yerinə, baxın, tutaq ki, A-dan O-ya gəlib. A-dan O-ya R-in yerinə lambda böl 2-dir deyək, üzr istəyirəm, lambda böl 4 deməkdir. R-in yerinə lambda bölünsün 4 yazırsınız. Lambda böl 4. Baxın, buradan lambdalar ixtisar getdi. Qalır pi bölünsün 2. Deməli, fazalar fərqi oldu. Pi bölünsün 2. Belə də tapa bilərsiniz düsturla və ya belə saymaqla da tapa bilərsiniz ki, neçəsindən pi/2 tapdım. Məsələn, 5 dənə pi/2 tapmışsa ilə birbaşa 5 vurulsun pi/2 yazıb hesablaya bilərsiniz. Zəlzələlər haqqında da, məsələn, Register cədvəli ilə zəlzələlərin deməli, hansı ki balları, burada görürsünüz 0, 1, 2, 3, 4, hansı ki 9 bala qədər gedir. Bunlar bir qat artmır. Bunların hər biri fikir verin. 10 üstü 1, 10 üstü 2, yəni 10 qat artaraq belə davam edirlər. Düzdür, bunlar düşmür, amma yenə də yadda saxlayın. Daha sonra Newton 5-i. Newton 5-ində impulsun və enerjinin saxlanma qanunu ödənir. Məsələn, buradan bir halqanı kürəni dartıb əlimizi sərbəst buraxsaq, o da digər tərəfdən bir halqanı itələyəcək. İkisini dartıb buraxsaq, bu da ikisini də buradan itələyəcək enerjinin və impulsun saxlanma qanununa görə. Sonra səslər haqqında belə bir qayda. Maddənin miqdarı nə qədər az olarsa, səsin tezliyi də bir o qədər çox olar. Səs daha incə olar. Səsin incə olmağı səsin tezliyinin böyük olmağı deməli. Məsələn, 16 Hz-dən 20 min Hz-ə qədər demişdik ki, səsin incəliyi artır. 16 Hz-ə qalın, 20 min Hz-ə qədər getdikcə səs nazikləşir və ya ondan yuxarıda getdikcə indi nazikləşir. Deməli, ümumiyyətlə səs dalğası bilirdə bizim eşitdiyimiz 16 ilə 20 min Hz arası dalğalardır. Aha, burada baxın.
Belə bir şəkil var. Bu qısadır. Burada isə qalın bir çubuq verilib. Bunlara vurduqda, eyni cür vurduqda, eyni sürətlə vurduqda və qısa olan daha böyük tezliyə malik olur. Qısanın növ 1, məsələn bu birinci olsun, bu da olsun ikinci. Növ 1 daha böyük olur növ 2-dən. Tezliyi daha böyükdür, incə səs çıxır. Daha sonra baxın bu cürdə də qısa olduqda daha incə səs, böyük olduqca səs get-gedə qalınlaşır. Qalınlaşmaq səsin gür olduğu demək deyil. O təmiz fərqli bir şeydir. Daha sonra baxın, tutaq ki, içində su olan qablara vurulur, qapaq hissəsindən vurulur. Harda ki, baxın, vurulduğunda həmin qapaqlara vurulduğunda burada suyun miqdarı hansında azdırsa onların titreşimləri daha böyük olur. Yəni rəqs hərəkətləri daha böyük olduğundan daha nazik səs çıxardı, daha incə səs çıxardı. Deməli burada olan tezlik üçüncüdəkindən, ikincidən böyükdür, da böyüdür üçüncüdə. Aha, daha sonra üfləndiyindəsə baxın burada qapaq olmalı deyil, bunlar boş olmalıdır. Havanı üflüyürsüz. Nəzər saxlayın, üfləyəndə havanı üflüyürsüz. Havanı üflədiyinizdə baxın burada fikir verin, daha böyük hava var. Daha böyük hava olduğuna görə buranın tezliyi daha kiçik olacaq. Növ 1 kiçikdir növ 2-dən, o kiçikdir növ 3-dən və kiçikdir növ 4-dən. Deməli maddə miqdarı nə qədər kiçik olarsa, tezliyi bir o qədər böyük olmuş olar. Deməli vurduğunda rəqs əmələ gəlir mayələrdə, üfləndiyindəsə havalarda əmələ gəlir. Daha sonra kamertona baxaq. Hansı ki demişdik, kamertondan monoton rəqsləri almaq olur. Və baxın bir kamertona vurduqda bunların çox vaxt tezliyi 440 Hz verilir. Məktəblərdə də olur bunlar. Bu kamertona vurduqda digər kamerton da hissəciklərini rəqs etməsi üçün, yəni tutaq ki bu kamerton sükunətdədir. Buna vurmamışıq, amma digər kamertona vurmuşuq. Amma bu kamertona vurmağımıza baxmayaraq digər kamertonda başlayır rəqs hərəkət etməyə. O yalnız onda baş verər ki, bunların tezlikləri eyni olsun. Yəni hansı ki bu kamertonda əgər tezlik 440 Hz-də, bizim də yaratdığımız tezlik 440 Hz olarsa, bu tezlik digər kamertonda hərəkət elətdirəcək. Bu da rezonans hadisəsidir. Yalnız rezonans zamanı bu baş verə bilər. Məsələn, stəkanın qırılması deyirlər, qışqırırlar, stəkan qırıldı və ya hər hansısa bir səsdən müəyyən müddətdən sonra stəkan qırılır. Bu nə deməkdir? Rezonans zamanı artıq bunların rəqsləri üst-üstə düşdüyündən rezonans baş verir və bunların rəqsi amplitudları artır. Artdığına görə məsələn stəkan qırılır, buradakı kamerton hərəkətə başlayır və s. Mütləq hərəkətə başlaması üçün bunların ölçüləri də eyni olmalıdır. Aha, biz burada yəni vurduqda hökmən o demək deyil 440 əmələ gətirməyə vuranda müxtəlif tezlikli rəqslər ola bilər. Sadəcə burada 440 Hz tezlik əmələ gətirdi və gətirdiysə, digər də 440 idi axı Hz. O 440 Hz nə deməkdir? Onların hissəciklərinin təbii ki biz molekulyarda nə deyirik? Deyirik ki, bütün molekullar daima hərəkətdədir. Yəni bu sükunətdə olsa belə bunun molekulları hərəkətlidir və onların hərəkət tezliyi 440 Hz-dir. Aha, biz də burada 440 Hz tezlik yaratdıqda artıq burada baş verəcək rezonans, bu da başlayacaq hərəkətə gəlməyə. Deməli, burada nəyə fikir verirsiniz? Baxırsınız, dalğanın ilərləmə istiqaməti sağa doğrudur. Sizdən soruşa bilər zərrəciklərin sürəti istiqamətini göstərin verilmiş nöqtədə. Məsələn, A nöqtəsində, B nöqtəsində, C nöqtəsində və s. Onda nə edirsiniz? Mütləq ki buna perpendikulyar olmalıdır. Elinə dalğa nə idi? Perpendikulyar yayılan dalğa idi. Yəni ya yuxarı ola bilər, ya da aşağı ola bilər də buna perpendikulyar olması üçün. Deməli, yəni x müstəvisinə baxırıq biz. Deməli, A nöqtəsində dalğanın istiqamətini tapanda, baxın aşağıya doğru bu nöqtələrdə B-də deyirik 0 olur. Daha sonra B-dən C-yə getdikcə hər biri baxın eyni istiqaməti yuxarıya doğru, yuxarıya doğru, yuxarıya doğru. Baxın burada oldu yenə 0, aşağıya doğru, baxın belə aşağıya doğru. İstiqaməti dəyişirsə, məsələn, yuxarıya çəkmişdirsə B-dən D-yə kimi, görürsünüz bir xət üzərində B-dən görürsünüz istiqamət haraydı? Aşağıya doğrudur. B-dən D-yə yuxarıya doğru çəkmiş. Bax, siz aşağıdır B-dən D-yə, amma siz ara çəkirsiniz yuxarıya. İndi baxın, D-dən Y-yə də istiqamət yuxarıdır, amma siz ara çəkəcəksiniz aşağı. Yəni belə də saxlaya bilərsiniz və ya